Salam əziz dostlar və əziz izləyicilərimiz. Bu günləri Mingəçevir şəhərində, Şəfa Bağ masivində, yoldan biraz aralı 3 sot torpağın içində 3 otaqlı evimiz satışa çıxdı. Həyətindən təbii ki tanış olduq. İndi isə keçək evimizin daxilindən tanış olaq. Qiymət haqqında sonunda məlumat verəcəm. Əziz dostlar, bu evimizin dəhliz hissəsi və qonaq otağı. Tanış olaq. İndi isə burada gözəl bir yataq otağı. Tanış olaq. Və digər yataq otağından tanış olaq. İndi isə burada gözəl bir mətbəx və mətbəx mebeli. Tanış olaq. İndi isə sanuzelindən tanış olaq. Əziz dostlar, biz artıq evimizdən tanış olduq. Evimizin və torpağımızın sənədi var, yəni ipotekaya yararlıdır. 3 otaqdır, 3 sotda yerləşir. Qiymət olaraq 50 min manatdır. Əlavə məlumat üçün 050 420 60 80 nömrəsi ilə əlaqə yaza bilərsiniz.